Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. Yusəbbihu lillahi mə fissəməvəti və mə fil ardil məlikil quddusil əzizil həkim. Göylərdə və yerdə olanların hamısı hökmran, müqəddəs, qüdrətli, müdrik Allahın şəninə təriflər deyir. Huvallazi ba'atha fil ummiyyin rasulan minhum yatlu alayhim ayatihi wa yuzakkihim wa yuallimuhumul kitaba wal hikmah wa in kanu min qablu lafi dalalin mubin. Savadsızlara özlerinden elçi gönderen odur. Elçi onlara Allah'ın ayələrini okuyar, onları pis əməllərdən təmizləyər, onlara kitabı və hikməti öyrədər. Əxərinə minhum ləmmə yəlxəqu bihim və huvəl əzizul həkim. Halbuki onlar əvvəllər açıq aydın azğınlıq içində idilər. Allah səni hələ müsəlmanlara qoşulmamış başqalarına da elçi göndərmişdir. O, qüdrətlidir, müdrikdir. Zəlikə fəzlullahi yu'tihi mən yəşa, vəllahu zülfəzlil azim. Bu, Allahın lütfüdür. Onu istədiyinə verir. Allah böyük lütf sahibidir. Məsələl-ləzîna hummilu't-tevrata thumma lam yahmilūhā kemethalil-himâri yahmilu asfârâ. Bi'sa meselul-qawmil-lezîna kezzabû bi-âyâtillâh. Vallâhu lâ yehdil-qawmaz-zâlimîn. Onlara Tövrata əməl etmək tapşırıldıqdan sonra ona əməl etməyənlər, belində çoxlu kitab daşıyan, amma onlardan faydalana bilməyən uzunqulağa bənzəyirlər. Allahın ayələrini yalan sayan adamların məsəli necə də pisdir. Allah zalım adamları doğru yola yönətməz. قُلْ يَا أَيُّهَا الَّذِينَ هَادُوا إِن زَعَمْتُمْ أَنَّكُمْ أَوْلِيَاءُ لِلَّهِ مِنْ دُونِ النَّاسِ فَتَمَنَّوُا الْمَوْتَ إِن كُنْتُمْ صَادِقِينَ. De ki, ey Yahudiler! Əgər insanlar arasında ancaq özünüzün Allahın dostları olduğunuzu iddia edirsinizsə və doğru danışanlarsınızsa, onda ölüm diləyin. وَلَا يَتَمَنَّوْنَهُ أَبَدًا بِمَا قَدَّمَتْ أَيْدِيهِمْ وَاللَّهُ عَلِيمٌ بِالظَّالِمِينَ. Lakin onlar öz əlləri ilə törətdikləri əməllərə görə ölümü əsla diləməzlər. Allah zalimləri tanıyır. Qul innal mautəlləzî təfirrûnə minhü fəinnəhü mülâqikum thumma turaddûnə ilə âlimil ghaybi vəşşəhədəti fəyunəbbi'ukum bimə kuntum tə'məlûn. De ki, qaçdığınız ölüm sizi mütləq haqlayacaqdır. Sonra siz qeybi və aşkarı bilənin hüzuruna qaytarılacaqsınız. O da sizə nə etdiklərinizi xəbər verəcəkdir. Əyyuhəl-ləzina əmənu, əzə nubiyə lissalati min yəvmil cümuəti fəs'əv ilə zikrilləhi və zərul bəyə.
Zalikum khayrun lakum in kuntum ta'lamun.